tarixə qovuşmaqda olan sazlıq sənətinin nümayəndələrindən biridir Cabbar Məmmədov. Bu sənətə nə az, nə çox həyatının düz 40 ilini həsr edib. Hətta bu peşənin məktəbini belə oxuyub. Kimisi üçün saat qoluna taxdığı, evinin divarına asdığı aksesuardırsa, müsahibim üçün saat və zaman anlayışı dərin bir məna kəsb edir. Uşaqlıqdan saatları özünə yoldaş bilib. Ömrü boyu əsas amalı dayanan zamanı axarına buraxmaq olub. Mən özüm uşaqlıqdan 14 yaşında musiqiçi olmuşam, incəsənət içində olmuşam. Bu incəsənət özü incəsənətə gətirib çıxartdı məni. Yəni, mən öz ikinci sənətimi bu sənətdə seçdim. Orta məktəbi qutaran kimi dedim ki, mən Azərbaycanda tanınmış bir sazsaz olmalıyam. Yəni, məqsəd qoydum qabağıma. Elektronika çıxanda fikirləşir ki, bizim sənətimiz da bundan sonra çox çətin olar. Ancaq inanın ki, daha da artırıldı. Bu saat işi elə bir ki, həyatımızın bir ritmidir. Həyatsız, mən deyərəm ki, saatsız həyat yoxdur. Cabbar usta deyir ki, saatsazlıq peşəsi populyar olmasa da, saata sevgi, saatsaza isə tələbat hələ də var. O, bu illər ərzində minlərlə saat təmir edib. Müxtəlif illərə və brendlərə məxsus saatların əqrəbi isə dövrə vurmağa davam edir. Mənim yanıma saatlar gəlib minimum 5000-dən bahalısı gəlib, haradasa 200 min euro. Bu da telefon da çıxıb, smart saatlar da çıxıb. Yəni, adam fikirləşir ki, telefonda saat var da. Amma inanın ki, mənim yanıma müştərilər gəlir, albomla gəlirlər. Bax, albomu belə açır, 20 dənə saat burada. Maşınla gəlir, 2-3 nəfər gətirirlər. O qədər saat həvəskarları var ki, saatlar da hamısı brend bahalı saatlar. İnsanlar dünyadan köçsə də həyat davam edir. Onlardan geriyə qalan xatirələr əşyalardır. Sahibinin ölümü ilə fəaliyyətini başa vuran saat belə peşəkarın toxunuşu ilə vaxtı göstərməyə davam edir. O qədər mənim yanıma müştərilər gəliblər, mən o möcüzələrlə özüm rastlaşmışam. Deyib, həyat yoldaşım dünyasını dəyişəndə saati dayanıb. Bu da bir Allah Taalanın bir möcüzəsi. Bu bir dəfə olmur, yəni dəfələrlə olur. Belə olur ki, divar saati. 5-10 dəqiqə qalmışdır yoldaşım, canını verən kimi divar saati dayandı. Ancaq mən deyir, həyat davam edir. Bu saati gətirmişəm ki, usta bunu düzəldəsiniz. Daha çox brend saatları təmir edən saatsaz bir çox mükafatlara layiq görülüb. Özünün yığdığı kolleksiyasında 200-dən çox saat var. Cabbar Məmmədovun bu vaxta dək tələbələri də olub. Onlardan biri də oğludur. Gələcəkdə isə peşəsini yeni nəsillərə çatdırmaq, daha çox insana sevdirmək fikrindədir. Arzusu ölkədə saatsazlıq üzrə məktəbin açılmasıdır. Zeynəb Fərəzadə, İlqar Abdullayev, İTV Xəbər.